Cavanşir Məmmədovdan efirə gələn qadına hörmətsizlik. Görək Cavanşir müəllim nə hörmətsizlik edir? Mən inanmıram Cavanşir Məmmədov hansısa bir hörmətsizlik etsin. Etsin. Bu kişi yenə də deyirəm. Nə edir, nə deyirsə öz təsdiqini tapır. İnanmıram. Demək, bizim Ləsən proqramında gözlənilməz hadisə baş verib. Görək nə hadisə baş verib. Leyla adlı qadın üzünə maska taxaraq efirə gəlib. Bəli, mən də gördüm. Niyə maska taxırsan? Kimsən sən? Nəçisən sən maska taxıb gəlib problemini həll etməyə? Sən qohumun, əqrabın, kəndin kəsəyin səsindən səni tanıyır. Sən olsa bura gələndə hamıya demirsən ki, mən gedirəm verilişə çıxacağım filan problemimə görə. Üzünə niyə maska taxırsan? Sən belə ünlüsənmi? Sən belə nəsən? Birinci gedin öz problemlərinizi özünüz həll edin. Niyə tökülüşüb gəlirsiniz bu verilişlərə? Və efirə gəlib və yardım istəyib. Studiyatçılar üzünün görünməsini istəməyən Leylanın maskasının çıxarılmasını istəsələr də o etməyib. Bəli, studiyada bilirsiniz də həmişə hamı deyir ki, maskasını çıxarsın, görək bu kimdir də, bəlkə yalandı. Həmin an proqramda qonaq olan əməkdar artist Cavanşir Məmmədov əl ataraq heç bir xəbərdarlıq etmədən, bəli, etmədən qəfildən qızın maskasını çıxardıb. Onun bu hörmətsizliyindən qız təəccüblənib. O əli ilə üzünü gizlətməyə çalışıb. Niyə hörmətsizdir ki, Cavanşir Məmmədov? Cavanşir Məmmədov nə deyir ki? Tanınmış bir şəxsdir. Yəni, gəlmirsən, özünü və üzünü göstər. Bəlkə Cavanşir Məmmədov özü sənə dəstək olacaqdır. Niyə üzünüzü gizlədirsiniz? Hə? Niyə üzünüzü gizlədirsiniz? Əgər sizin probleminiz varsa, problemin həllinə çalışırsınızsa, üzünüzü qoy insanlar görsün də, hamı tələb edim ki, sizi görmək istəyirik, yox, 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 heç kim mənim üzümü görməsin. Əcəbliyib. Cavanşir müəllim, mən sizi alqışlayıram bu cəsarətinizə görə. Belə olsa, bəlkə bunlar azalarlar. Rayonda, kənddə qadın qız qalmayıb. Hamısı gəlib, Bakıda oturub, TV-lərin qabağında. TV bizə ev verir. TV belə ev verəndə, o evdən birini də mənə versin də. TV belə, nə bilim, o evi təmir edəndə, elə bunlardan birini də mənim üçün etsin də. Niyə görə bunlar üçün edirlər? Bizim üçün heç kim etmir. Güya biz belə super mi yaşayırıq? Bizim özümüzün o qədər problemlərimiz var. Cavanşir müəllim, sizə alqışlayıram. Bu cəsarəti sizdən gözləyirdim. Siz o maskanı onun üzündən çıxartmasaydınız, bəlkə də deyərdim ki, Cavanşir müəllim, gərək o verilişi, studiyanı həmən tərk etməliydiniz. Amma yenə də alqışlayıram sizin bu cəsarətə görə sizi. Məndən bu qədər. Məhz Sarı Səhra Bahadırdan.